beynəlxalq ictimaiyyət İlqar Məmmədovun azadlığa buraxılmasını alqışlayıb. Lakin hüquq müdafiəçiləri onun tam bəraət qazanmasına çağırır. Human Rights Watch təşkilatının Avropa və Mərkəzi Asiya bölümünün direktor müavini Georgi Gogiya bildirib ki, bu şərti azadlıqdır və İlqar Məmmədovun azadlıqlarına beynəlxalq normalarla əsassız məhdudiyyətlər qoyulur. Georgi Gogiya, Azərbaycan ölkənin ən tanınmış siyasi məhbusu hesab edilən İlqar Məmmədovu 5 il həbsdə qaldıqdan sonra 2 il şərti olmaqla azadlığa buraxıb. Sizin bu hadisəyə reaksiyanız necə oldu? Mən həyəcanlı idim, inana bilmirdim. İlqar və onun ailəsinə görə çox xoşbəxt idim. Mən İlqarı 15 ildir tanıyıram. Onun həbsdə keçirdiyi hər gün ədalətin imitasiyası idi. Buna görə də, baxmayaraq ki, bu onun Azərbaycanda istədiklərini etmək üçün tam azad olduğu demək olmasa da, mən çox sevinirdim. Bu şərti azadlıqdır və onun azadlıqlarına beynəlxalq normalarla tamamilə əsassız olan məhdudiyyətlər qoyulur. What can you tell us about the timing of Israel? Beynəlxalq ictimaiyyət bir neçə il ərzində Azərbaycan rəsmilərini dəfələrlə İlqar Məmmədovu dərhal və qeyd şərtsiz azad etməyə çağırıb. Lakin rəsmi Bakı bu çağırışları rədd edib. Sizcə rəsmilərin İlqar Məmmədovu hazırki vaxt azad etməsi nə ilə əlaqədardır? Məsələ bunun nə üçün indi olmasında deyil. Bunun vaxtı çoxdan keçmişdi. Biz bunu demişik. O bilirsiniz ki, 2013-cü ilin fevral ayında həbs edilmişdi. 2014-cü ildə Avropa Məhkəməsinin tam aydın qərarı var idi ki, onun həbsi qeyri-qanunidir və siyasi motivlərlə əlaqədardır. Avropa Şurası Nazirlər Komitəsi tərəfindən onun dərhal azad edilməsi ilə bağlı onlarla çağırış edilib. Nazirlər Komitəsi Azərbaycan Avropa Məhkəməsinin qərarlarını kobud şəkildə pozduğu ilə əlaqədar Azərbaycana qarşı presidenti olmayan, indiyə qədər istifadə edilməmiş hüquqi prosedurlara başlamaq qərarına gəlib. 2017-ci ildə Avropa Məhkəməsi daha bir qərar çıxararaq müəyyən etdi ki, onun mühakimə edilməsi onun hüquqlarının pozulması olub. Buna görə də İlqarın dəmir barmaqlar arasında keçirdiyi hər bir gün onun hüquqlarının pozulması ədalətin imitasiyası idi və bundan çox əvvəl sona çatmalı idi. Bu, onun bəraət qazanması demək deyil. Ona qarşı bütün ittihamlar saxta idi, uydurma idi. Bu, tamamilə açıqca onun qorxudulması və Azərbaycan siyasi həyatını kənarlaşdırılması məqsədi ilə edilmişdi və o, ölkədəki siyasi fəaliyyətinə görə cəzalandırılmışdı. Nə üçün indi azad edilib? Çünki Azərbaycana qarşı təzyiqlər artır. Avropa Məhkəməsi Azərbaycan tərəfindən pozuntuların nəzərdən keçirilməsi prosesindən başlayıb. Bu, olduqca ciddi məsələdir. Azərbaycan Avropa Şurasının öz ölkələr arasında Avropa Məhkəməsinin qərarlarının yerinə yetirilməsindən kobud şəkildə imtina edən yeganə ölkə idi ki, Nazirlər Komitəsinin digər üzvləri pozuntularla bağlı prosesə başlamaq qərarı verdi. Buna görə də Azərbaycana qarşı təzyiqlər artırdı və Azərbaycanın düzgün addım atmasının vaxtı idi. Biz onun azad edilməsi və ailəsinə qovuşa bilməsinə sevinirik. Amma o şərti olaraq azad edilib. Onun məhkumluğu dərhal üzərindən götürülməli və onun hərəkət etmək ya da siyasi fəaliyyətinə məhdudiyyət kimi hər hansı bir məhdudiyyət aradan qaldırılmalıdır. İnsan haqları müdafiəçiləri Azərbaycanda 150-dən çox siyasi məhbusun olduğunu bildirir. Onların azad edilməsi üçün hansı addımlar atılmalıdır? İlqar Məmmədov, who was unfairly imprisoned, was not alone. It was not just him behind the bar. Mən tamamilə razıyam ki, İlqar Məmmədov qanunsuz həbs edilən yeganə şəxs deyil. Dəmir barmaqlar arasında olan təkcə o deyil. Onlarla insan Azərbaycanda hökumətin tənqidçilərinə qarşı amansız təqiblər nəticəsində həbs edilib. Rəsmlər onlarla insan haqları müdafiəçisi, siyasi fəal və jurnalisti həbs edib. Bilmirsən kimdən başlayasan. Mehman Hüseynov, Əfqan Muxtarlı, həbsdə olan çox sayda insan var. Onlar ya jurnalist fəaliyyətinə görə, ya da siyasi fəaliyyətinə görə əziyyət çəkir. Onların hamısı azad edilməlidir. Onların heç biri həbsdə belə bir şəraitdə bir gün belə keçirməməlidir. Azərbaycanın beynəlxalq tərəfdaşları onların dərhal azad edilməsi və Azərbaycana tənqidi səslərin təqib edilməsinə son qoyulması üçün təzyiq göstərməsi olduqca vacibdir. Sizin təşkilatınız və eləcə də digər insan haqları təşkilatlarının son hesabatlarında göstərilir ki, Azərbaycanda hökumətin tənqidçilərinə qarşı təqiblər güclənib. Siz ölkədə insan haqlarının durumu haqda nə söyləyə bilərsiniz? Ümumi vəziyyətlə bağlı onu demək mümkündür ki, hökumətin tənqidçilərinə qarşı qəddar təqiblər gedir. İnsan haqları müdafiəçilərinin çoxu ya əvvəl həbs edilib, ya sürgündə yaşayır.
Həbsdə olan jurnalistlər var. Müstəqil mətbuat yoxdur. Yayın mediasından söz edə bilməz. Qeyri-hökumət təşkilatları hökumətin müdaxiləsi olmadan fəaliyyət göstərə bilmir. Müstəqil maliyyə mənbələrinə çıxışlara məhdudiyyətlər qoyulub. Bu, ölkədə insan haqları sahəsində davam edən böhrandır və Azərbaycan rəsmiləri buna son qoymalıdır və Azərbaycanda insan haqları sahəsində vəziyyətin beynəlxalq öhdəliklərə uyğun olduğu bir səviyyəyə çatdırılması üçün konkret addımlar atılmalıdır. How the situation in Azerbaijan global səviyyədə avtoritarizmin artmasının müşahidə olunduğu bir dövrdə Azərbaycanda durumu necə qiymətləndirirsiniz? Mən ölkələr arasında fərqlərdən danışmağı xoşlamıram. Avtoritarizmin yüksəlişi hamının narahatlığına səbəb olur. Məsələ Azərbaycanın hansısa başqa bir ölkə ilə müqayisədə yaxşı və pis olmasında deyil. Məsələ Azərbaycanın könüllü olaraq Avropa Şurasına qoşularkən, beynəlxalq müqavilələri imzalayarkən və beynəlxalq ictimaiyyətin fəal üzvü olduğu vaxt üzərinə götürdüyü öhdəliklərə yaxşı ya da pis əməl etməsindədir. Azərbaycanın özlərinə götürdüyü öhdəliklərə hörmət etməsi olduqca vacibdir. Azərbaycan beynəlxalq ictimaiyyətin bir üzvü kimi, BMT-nin və Avropa Şurasının bir üzvü kimi və Avropa ilə yaxın tərəfdaşlıq əlaqələrinə malik olmaq istəyən bir ölkə kimi özünün könüllü olaraq yerinə yetirməyə razı olduğu standartlara görə məsuliyyət daşıyır. Georgi Gogia, thank you very much for joining us today. Thank you so much.